Əvvəlcə FIFA'nın prezidenti xatirə hədiyələrini və xüsusi olaraq hazırlanmış, üstündə Azərbaycan prezidentinin adı və soyadı olan topu dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev COP29-da iştirak etdiyinə görə Gianni Infantino'ya təşəkkürünü bildirdi. Qonaq da öz növbəsində COP29-a dəvətə və bu mötəbər tədbirin yüksək səviyyədə təşkilinə görə dövlətimizin başçısına minnətdarlığını ifadə etdi. Söhbət zamanı Azərbaycanda idmanın bütün növləri kimi futbola göstərilən dövlət qayğısı qeyd olundu. Gianni Infantino'nun ölkəmizdə futbolun inkişafına verdiyi dəstəyə görə minnətdarlıq bildirildi. Görüşdə Azərbaycanla FIFA arasında uğurlu əməkdaşlığın həyata keçirildiyi məmnunluqla vurğulandı. Bu əməkdaşlığın gələcəkdə də davam edəcəyinə əminlik ifadə olundu. Azərbaycanda FIFA'nın təşkilatçılığı ilə tədbirlərin keçirilməsi məsələsi müzakirə edildi.